prezidentin keçirdiyi müşavirənin təsiratı altındayıq. Burada bir çox rəqəmlər səslənilirdi prezident tərəfdən və islahatların uğurlu gedişi qeyd olundu. Bütün bunların hamısının şahidiyik biz. Amma regionların dəyişən mənzərəsini siz vergi xidməti olaraq necə görürsünüz? Vergi xidmətindən baxışa keçməzdən əvvəl mən istəyərdim qeyd edeyim ki, ölkə başçımız cənab İlham Əliyev bu konfransda təkcə bu proqramın birinci ilinin yekunlarından yox, bütövlükdə 4 proqramın icrasından danışdı və hətta oradan da əvvəlki dövrlərə getdi və doğrudan da görülən işlərin miqyası kifayət qədər ciddidir, böyükdür və mən istərdim ki, bu miqyasla əlaqədar olaraq onu bir daha da yaxşı göstərmək üçün bir az da uzaqlara gedək, görək ölkəmizdə nə dəyişib. Gəlin yadımıza salaq, bir 2 il təxminən bundan qabaq biz 100 illiyini Xalq Cümhuriyyətinin qeyd elədik. 100 il bundan qabaq Azərbaycan hansı vəziyyətdə idi, nələr var idi? Bizim rəsmi statistik məlumatlar bir tərəfə, yazıçılarımız, şairlərimiz nədən danışırdılar, nə yazırdılar? Xatırlayaq Məhəmməd Hadini. Məhəmməd Hadi deyirdi ki, yox millətimin imzası imzalar içində. Belədirmi? Qayıdaq bugünə. Sonrakı dövrdə, Sovet dönəmində, müstəqilliyin ilk illərində, əlbəttə, olduqca böyük işlər görülüb Azərbaycanda. Kim nə qədər bacarırdı, nəyi bacarırdı, bunu eləyirdilər. Amma müstəqillik dövründə görülmüş işlərin miqyası əvvəlki 100 ilin miqyasından daha çox götürülə bilər, ondan daha çox ola bilər. Və cənab prezident də bu məsələlərə də istinad elədi, göstərdi. Tək regionlardan yox, Bakıda, Bakı ətrafı kəndlərdə nələr dəyişib, nə olub, nə olmayıbdır. İndi qayıdıram yenə Məhəmməd Hadiyə. O vaxt imzamız yox idi. İndi bir neçə il bundan qabaq bizdə, daha doğrusu 2018-ci ilin aprelində dəqiq desək, beynəlxalq konferans keçirildi, qoşulmama hərəkatı və 2 illiyinə Azərbaycan orada sədr funksiyasını yerinə yetirəcək. Birləşmiş Millətlər Təşkilatından sonra bu dünyada ən nüfuzlu və böyük sayına görə təxminən 120 orada səhv eləmirəmsə üzvü var, ölkə var burada. Böyük bir təşkilatdır və Azərbaycan bu sədrlik səviyyəsinə gəlib çatıb. Bundan da biraz qabaq 2012-2013-cü illərdə Azərbaycan Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının qeyri-daimi üzvlərindən biri seçildi. Orada cəmi 10 qeyri-daimi üzv var, 5 daimi üzv var və çox böyük bir çətin mübarizə şəraitində də olsa Azərbaycan ora seçildi və 2 il orada deməli təmsil olundu. Yəni bu artıq göstərir ki, Azərbaycan bütün dünyada tanınmış bir ölkədir. Bu günləri faktdır. Bunu heç kim dana bilməz. Digər bir tərəfdən, gəlin xatırlayaq Mirzə Ələkbər Sabiri. Mirzə Ələkbər Sabir deyirdi ki, əcnəbilər göydə balonlarla gəzir, biz hələ avtomobil minməyiriz. 100 il tarix üçün o qədər də böyük bir tarix deyil. Bugün Azərbaycanın kosmik fəzada 3 peyki var. Və bugün regionların sosial-iqtisadi inkişafından söhbət açanda mən sizə deyə bilərəm ki, keçən ildən başlayaraq biz Vergilər Nazirliyi olaraq Azərbaycanın təbii sərvətlərinin istifadəsi, orada vergi ödəmə məsələlərinə və s. artıq kosmosdan nəzarət edirik. Bizim Azərkosmosla xüsusi müqaviləmiz var və bizim üçün nisbətən problemli bir sahə var idi. Bu daş karxanaları və ora gəlirli bir sahədir, bilirsiniz yəqin ki. Və sahibkar orada böyük bir xərç çəkmir, yəni bir kombayn qoyur, daşı kəsir və yaxud qum, çıngıl və s. istehsal eləyir. Satır, yaxşı da gəlir götürür, amma vergidən yayma orada həddindən artıq çox idi. Və yaxud biz dəqiq bilmirdik ki, Azərbaycanda nə qədər istixana var. Bu bizim iqtisadiyyatımızın çox ciddi bir sahəsidir. Yəni, həm pomidor, xiyar, tərəvəz məhsulları, digər məhsullar istehsal olunur. Bunların da biz dəqiq bilə bilmirdik sahəsini, çünki ərazilər çox dağınıqdır, çox böyükdür. Karxanalara girib çıxmaq olmur çoxuna. Və hətta belə şeylərin də biz bəzən rastlaşırdıq ki, müfəttiş göndərirdi, get filan yerdə karxananı yoxla, gəlirdi, görürdü, yol yoxdur, yolu da ləğv eləyiblər. Ora daş töküblər, çıngıl töküblər, torpaq töküblər, yol məhv olub. Amma kosmosdan buna baxandan sonra heç nə eləmək mümkün deyil. Və bugün biz artıq dəqiq bilirik. Harada hansı karxana var, sahəsi nə qədərdir, orada hasilat nə qədərdir və
bu hər il təkrar olunacaq və biz bunu görəcəyik. Yəni bizim inkişaf yolumuz bax budur. Bura gəlib çıxmışıq. Bütün bunları nəzərə alaraq və cənab prezident də yeni vəzifələr qoyur hər dəfə. Mənim xatirimdədir, ilk belə konfransların birində Gülüstan sarayında keçirilirdi. Qusarın nümayəndəsi çıxış eləyirdi və Qusarda bir xizək kurortunun yaradılacağı barəsində məlumat verdi. O zaman bir çoxları gülümsəyirdilər, baxırdılar. Çünki o dedi ki, İsveçrə Qusarın yanında heç bir şeydir. Burada çox gözəl bir obyekt olacaqdır, gözəl bir deməli kurort yaradılacaq filan. Çoxları inanmırdı. Amma bir neçə ay bundan qabaq mən Qusarda vətəndaş qəbulunda iştirak eləyirdim. Və mənim gördüklərim bunu deməyə əsas verir ki, bugün doğrudan da Qusarda yaradılmış xizək kurortu dünyanın ən yaxşı xizək kurortları, Avstriyada, İsveçrədə olan kurortların, siz də olubsunuz, görmüsünüz, heç birindən nəinki geri qalmır, bəlkə bir çoxlarından da üstündür. Qusarın özü əvvəllər bir balaca kənd idi. Nə var idi orada? Amma bugün mən qürur hissi keçirdim ki, Qusar, İsveçrənin və yaxud dediyim kimi Avstriyanın və ya başqa Avropa ölkələrinin o kurort şəhərciklərindən heç nə ilə demək olar ki, fərqlənmir. Kiçik şəhərdir, amma təmiz, gözəl, adam baxanda doğrudan da fərəhlənir. Deməli, bunlar hamısını eləmək mümkündür. Götürək Qəbələni, Qəbələ yiyən onu kimi. Bizim bir həmkarımız var idi, bu idman məsələləri ilə bağlı biz onunla müəyyən əməkdaşlıqlar eləyirdik və o gələndə Qəbələyə, bu adam Avropada çox tanınmış bir adamdır və Avropa Velosiped Federasiyasının yaradıcısıdır. Bu dedi, özü də İsveçrədə yaşayır, Sürx ətrafında. Dedi ki, mən Qəbələyə gələnə qədər elə bilirdim ki, dünyanın ən gözəl yeri İsveçrədir. Amma indi mən görürəm ki, yox, belə deyil. Yəni, bunları xaricilərin dilindən eşitmək əlbəttə çox xoşdur, qürur vericidir. Amma fakt-faktlığında qalır. Yəni, ölkə dəyişir. Hər şey dəyişir. O cümlədən kənd təsərrüfatı, regionlarımızda. İndi gəlin baxaq. Azərbaycanın məktəbləri, kənd yerlərində, uşaq bağçaları hansı vəziyyətdə idi? Bu regionların sosial-iqtisadi inkişafının 3 proqramı başa çatdırılıb, 4-cü proqramın da 1-ci ilinin yekununa baxıldı. Bu müddət ərzində Azərbaycanda bu kənd ərazilərində, yəni Bakıdan kənarda 3300-dən çox məktəb ya tikilib, ya da əsaslı surətdə təmir olunub, bu da yenidən tikilməyə bərabər bir şeydir. Yəni, bunlar var bu günləri. Uşaq bağçaları, yollarımız və s. Bunlar hamısı onu deməyə əsas verir ki, Azərbaycanın regionları tamamilə dəyişib. Amma prezident bugün ayrı məsələlər qoyur qarşımızda ki, bunları eləmək lazımdır. Sahibkarlıq inkişaf etməlidir, yeni iş yerləri açılmalıdır, onların sayı çoxalmalıdır. Və vergilərə qayıtsaq vergi baxımından hesab edirəm ki, bunları bizim hörmətli nazirimiz Mikail Cabbarovun çıxışında hamısı əksini tapdı. 2004-cü ildə birinci proqram qəbul olunanda, onun birinci ilinin yekunlarında regionlardan, yəni Bakıdan kənar hamısı, şəhər, kənd hamısı bir yerdə, dövlət büdcəsində daxil olan vergilərin həcmi cəmi 42,6 milyon manat idi. Bugün biz müzakirə eləyə bilərik. 2019-cu ilin yekununu 817 milyon manatdan çox vəsait daxil olubdur. 817 milyon fərqi görürsünüz. Xüsus çəki 2 dəfə artıbdır. O zaman qeyri-neft sektorunda ərazilərin xüsus çəkisi cəmi 6,8%-dir. Bugün bu 15%-dən çox. Yəni, bunlar hamısı çox ciddi bir zəmindir. Gələcək inkişaf üçün, gələcəkdə daha da irəliyə getmək üçün və düşünürəm ki, bunların hamısından düzgün, bacarıqla istifadə olunacaqsa, Azərbaycan regionlarının gələcəyi çox yaxşı görünür. Vergi orqanlarının fəaliyyətini prezident çox yüksək qiymətləndirdi. Bu nədir daha çox? Məsuliyyətdir sizdən ötürü, səlahiyyətdir sizdən ötürü? Əlbəttə, bu çox böyük bir qiymətdir və bu bizim hər birimiz üçün əlavə məsuliyyət yükü yaradır boynumuzda. Və bunun üçün biz deməliyik ki, əsas da var, adətən vergi orqanlarını tərifləmirlər. Ona görə soruşdum. Nə xalq arasında, nə rəhbərlik tərəfindən vergi orqanları, əgər danlanmırsa, deməli, işləri yaxşıdır, pis deyil. Amma doğrudan da sağ olsun cənab prezidentimiz ki, birinci dəfə deyil vergi və gömrük orqanları barəsində belə sözlər işlədir. Və dediyim ki, bunun əsası var. Yəni, keçən il vergi və gömrük orqanları birlikdə 1 milyard manatdan çox
proqnozdan əlavə vəsaitin dövlət büdcəsinə daxil olmasını təmin eləyiblər. Və bu da hamısı prezidentimizin özünün elə çıxışında qeyd elədiyi kimi konfransda qəpiyinə qədər əhalinin sosial müdafiəsinin gücləndirilməsinə yönəldildi. Əmək haqları artırıldı, pensiyalar artırıldı, tələbələrin təqaüdləri artırıldı və s. Bu, təbiidir, biz bunu başa düşürük məsuliyyətimizi və gələcəkdə bu yeni zəmindən, yeni yaranmış vəziyyətdən düzgün istifadə edərək daha da irəli getməliyik. Potensial varmı? Var. Və onu da mən qeyd eləmək istəyirəm ki, o 1 milyarddan çox vəsait və bu ili götürsək, ilin birinci ayında vergi orqanları 120 milyondan çox vəsait daxil ediblər büdcəyə, proqnozdan əlavə. Gömrük orqanları 40 milyondan çox, 160 milyon, bu da az şey deyil. Və bunların hamısı iqtisadi deməli, amillərdən daha çox, təbii iqtisadi amillər də var, amma onlardan daha çox şəffaflaşma, dürüstləşdirmə, uçotun şəffaflaşdırılması və inzibatçılığın təkmilləşdirilməsi hesabına olub. Dövriyyələrin ağardılması, iş yerlərinin ağardılması. Yəni, gələcəkdə bizim iqtisadi artımımız da biraz çoxaldıqca, investisiyalar çoxaldıqca bu potensial daha da güclənəcək. Və təbiidir, biz gözləyirik ki, yaxın illərdə həm ərazilərdə, həm bütövlükdə ölkədə vergi daxil olmalarının məbləğləri nəzərə çarpacaq dərəcədə artacaq. Biz bu potensialı bugün hərəkətə gətirmək üzərində çalışırıq. Bunun üçün biz uçot məsələlərinə ciddi fikir veririk, bunun üçün şəffaflaşdırma məsələlərinə, əmək müqavilələrinin bağlanmasına və s. Və bütün bunlar hamısı, düşünürəm ki, yaxın gələcəkdə vətəndaşlarımızın rifah halının yaxşılaşması üçün çox ciddi bir zəmin olacaq. Elə uçotdan danışmışkən istəyirəm soruşaq, bu vergi uçotu və onun vergi daxil olmalarına təsiri barədə biraz ətraflı danışasınız bəlkə. Uçot, burada iki məsələ var. Biri qeydiyyatdır, biri uçotdur. Çox təəssüflər olsun ki, bəzən bunu qarışdırırlar və yaxud da ki, elə qeydiyyatı da uçot kimi başa düşürlər və fəxrlə deyirlər ki, filan qədər vergi ödəyicisi qeydiyyata alınıbdır, bu bizim deməli, mümbit bir biznes mühitinin olmasına işarədir və s. Bu belədir. Amma qeydiyyat hələ əsas deyil. Əsas bu qeydiyyatdan sonrakı proseslərin necə getməsidir. Burada təəssüflə biz qeyd eləməliyik ki, problemlər kifayət qədər çoxdur. Bu problemlərin üzərində biz ciddi işlər aparırıq və düşünürük ki, yaxın vaxtlarda bunların da həllini təmin eləyə biləcəyik. Biz birinci kənd təsərrüfatından başladıq keçən ildən etibarən uçot məsələlərini dürüstləşdirməyə. Nəyə görə kənd təsərrüfatına? Çünki kənd təsərrüfatında vergi yoxdur. 1999-cu ildən artıq 20 ildən çoxdur ki, etibarən deməli, kənd təsərrüfatı bütün vergilərdən azaddır. Bir dənə torpaq vergisi var, o da cüzi bir məbləğdir, yəni heç kəs üçün bir yük yaratmır o. Amma problem nədədir? Vergi yoxdur, amma hesabatlılıq da məhv olubdur. Və bəziləri bunu ortaya qoyurlar ki, mən əgər vergi vermirəmsə, mən niyə bəyannamə verməliyəm, mən niyə hesabat verməməliyəm? Amma başa düşmürlər ki, qanunun tələbidir bu. Mütləq bu hesabatlar verilməlidir və dövlət orqanları bilməlidir hansı məhsuldan nə qədər istehsal olunub, gələcəkdə bunların hansı sahəsinə əlavə vəsaitlər yönəldilməlidir, hara köməklik göstərilməlidir, harada nəsə başqa tədbirlər həyata keçirilməlidir. Dövlət üçün uçot çox vacibdir. Bütün farmasiyalarda, ictimai siyasi farmasiyalarda uçot ən vacib məsələlərdən biri olubdur. Amma bizdə bu vəziyyət biraz o qədər də ürək açan deyil. Ona görə burada bir seçim eləməliyik. Ya güzəşlər ləğv olunmalıydı, buna da getmək olmaz və bilirsiniz ki, keçən ildən güzəşlərin müddəti daha 5 illiyinə ölkə başçısı tərəfindən uzadıldı. Və mən güman eləyirəm ki, gələcəkdə bu yenə uzadılacaqdır, çünki kənd təsərrüfatımız bizim elə bir vəziyyətdədir ki, ora dotasiya olunmalıdır, ora kömək olunmalıdır ki, onlar daha çox məhsul istehsal eləyə bilsinlər. Amma əgər uçot olmasa, ola bilər başqa ölkələrdə olduğu kimi, qonşu ölkələrdə o cümlədən vergi qaytarılsın. Biz bunu istəmirik. Açıq deyim sizə, biz bunu istəmirik. Hərçənd ola bilər kimsə fikirləşsin ki, vergi orqanı gərək vergilərin daha çox toplanmasının qeydinə qalsın və bunun üçün bütün imkanlardan, vasitələrdən istifadə eləsin. Amma bizim vergi orqanı, vergi xidmətimiz bu istiqamətdə heç bir layihə hazırlamır və biz qəti əminik ki, vergilərin bərpa olunması, güzəşlərin ləğv olunması yox,
başqa məsələlərə diqqət yetirmək lazımdır. Bu güzəşlərin məbləği kiçik deyil, 100 milyonlarla ölçülür hər il. Yəni, çox böyük məbləqlərdir. Və ona görə biz təklif elədik bizim fermerlərimizə, kənd yerində çalışan insanlarımıza ki, gəlin bu çotu düzəldək. Və bu istiqamətdə çox ciddi işlər görülüb. Təkcə son 6 ay ərzində 90 mindən çox artıq çota alınıbdır. Kənd təsərrüfat məhsullarının istehsalçısı kimi, torpaq mülkiyyətçisi kimi, yəni orada müxtəlif təsnifat var. Və düşünürük ki, yaxın aylarda bu təxminən bir o qədər də arta bilər. Və bunun üçün biz digər dövlət qurumları ilə əlaqəli şəkildə işləyirik. Burada xüsusilə Kənd Təsərrüfatı Nazirliyini mən xüsusi qeyd eləmək istəyirdim. Sonra Əmlak Komitəsini və digər qurumları. Burada bir dənə də bunun üçün müsbət rol oynayan amil var. Kənd Təsərrüfat Nazirliyi keçən ildən etibarən doğrudan da elektronlaşma istiqamətində ciddi addımlar atmağa başladı. Onlarda EKTİS deyilən elektron kənd təsərrüfat informasiya sistemi bir sistem artıq hazırlanıbdır. Və bu ildən etibarən subsidiyaların verilməsi həmin elektron portal üzərindən olacaqdır. Daha ünsiyyət olmayacaq kimlərinsə arasında. Yəni biz bu dedim sizdə 90 min çota almışıq. Biz onlar hardan başladıq? Elə belə hər bir evə gedib girməklə bunu eləmək çətin olardı da. Biz siyahıları götürdük ki, kimlərə subsidiya verilib. Keçən il 391 mindən çox adama subsidiya verilib dövlət tərəfindən. Kifayət qədər böyük məbləğlərdir. Və biz onların siyasını götürdük görə indi onlardan neçəsi hesabat verir ki, bu məhsul istehsal edir. Və neçəsi vergi qarşısında. Təxminən 200 mini, o 391 min yarısı hesabatsızdır. Yəni, vergi orqanında çoxda deyirlər. Biz götürdük 200 minin siyasını və onlarla başladıq fərdi qaydada iş aparmağa. Bugünə kimi onların demək olar ki, hamısı ilə görüşülüb. Hamısı ilə söhbətlər aparılıb, başa salınıb, bir hissəsi dediyim kimi olub. İndi orada bir məsələ var, çıxmışdı, bu da həyatla bağlı olan məsələdir. 21 mindən çox adamın siyası bizdə tutulub ki, torpaq mülkiyyətçisi vəfat eləyibdir bu dövrlər ərzində və onların deməli, mülkiyyət sənədləri ailənin başqa üzvünün adına dəyişdirilməyib, onlar çota dura bilmirlər mülkiyyətçi kimi. Yəni, hüquqi əsas lazımdır. Və biz bunu Əmlak Komitəsinin rəhbərliyi ilə danışdıq, elə bu konferans zamanı orada görüşdük və həllini tapdıq. Yəni, orada söhbət nədən gedirdi? Həm dövlət rüsumları var orada, həm də bu qurumun özünün xidmət göstərməsinin müqabilində xidmət haqları ödənilməlidir. Və bizim kənd təsərrüfatında çalışan insanlarımız üçün bu biraz ağır məbləğə oxşayır, onların dediyinə görə. Və biz belə bir qərar qəbul elədik ki, onlar özləri təklif elədi bunu ki, biz xidmət haqqını almayacaq. Biz bir aksiya keçirəcəyik, hər bir rayonda, kənddə, şəhərdə gedəcəyik, bunları eləyəcəyik. Hətta onların nəqliyyat vasitələri var, bilirsiniz, mobil xidmətlər göstərirlər. Bunu da razılaşmışıq, bunu da indi yaxın bir-iki ayın ərzində eləyəcəyik və onun hesabına da bu artacaqdır. Və sonra bu proseslər davam eləyəcək. İndi biz ilin yekununda bir də götürdük Kənd Təsərrüfat Nazirliyindən ki, görək nə qədər fermer çota durdu indi elektron qaydada. Əvvəl elektron deyildi, kağız formatında bu işlər aparılırdı. Bəlli oldu ki, ilin yekununda artıq 410 mindən çox adam müraciət edib ki, bəs mən fermerəm və mən subsidiya almaq istəyirəm. Çox yaxşı. Dövlət də bunu verir. Mənim səhv eləməsi bildiyimə görə 292 milyon Kənd Təsərrüfat Nazirliyi məhz bu istiqamətə subsidiya vermək üçün vəsaitə malikdir. Və bundan başqa gübrələr üçün, texnika alınması üçün və s. digər yardımlar da göstərir. Bunlar hamısı ona görədir ki, dövlət bunu ona görə eləyir ki, kənd təsərrüfat məhsullarının istehsalı artsın, kənd sakinləri daha yaxşı yaşasınlar, çalışsınlar və s. və ilaxır. Amma burada əsas məsələ odur ki, bu subsidiya ünvanına çatmalıdır. Kim məhsul istehsal edirsə, ona çatmalıdır. Və biz də rayonlarda çoxlu görüşlər keçirdik. Onlara izah eləyirdik ki, əgər siz bu çota durmasaz, hesabat verməsəz, sabah siz ola bilər ki, subsidiya almayasınız. Və burada mən Həsən Ağanın qovumuyam, məni filan kəs göndərib, bu keçməyəcək. Çünki həmin kompüterdəki proqram bu dili başa düşmür. Və çox yaxşı da ki, başa düşmür. Ona görə daha çox elektronlaşmaya getməliyik. O dərhal imtina verir ona. Əgər işinizi düz qurmaq istəyirsiniz, qurun, şəffaf işləyin. Ölkə rəhbərliyi də bunu həmişə tələb eləyir. Və dövlət də sizə hər cür yardımı eləyəcək. Bax, bu istiqamətdə bu məsələlər var. Yaxın vaxtlarda biz Bakıda da bu işlərə başlayacaq. Əvvəl biz rayonlarda, digər şəhərlərdə, kənd təsərrüfatından kənar sahələrdə
bu işləri görməyə başladıq. Dəqiqləşmə, dürüstləşmə, uçotun şəffaflaşdırılması. Orada da çox ciddi suallar çıxır ortaya. Orada biraz başqa xarakterli suallardır, təbiidir. Məsələn, baxırsan ki, bir ticarət obyektidir. Bu hesabatda gedir ki, bunda bunun sahəsi 50 kvadrat metrdir. Gəlirsən yerində baxırsan, görsən 350 kvadrat metrdir. Bu dövriyyənin yayılmasına, gizlədilməsinə səbəb olur. Dövriyyələrin düz göstərmələri və s. Biz çalışırıq səbirlə, dözümlə bunların hamısını cəmaatımıza izah eləyək ki, ən böyük atalar necə demişdi? Biclik düzlükdür. 2020-ci il kölgə iqtisadiyyatının aradan qaldırılması üçün prezidentin elanından sonra mən belə başa düşdüm ki, xüsusi il olacaq. Təbii. Və bu istiqamətdə hansı işlər görülməlidir? Sizcə bunun öhdəsindən gəlmək olacaqmı ümumiyyətlə? Elə bir iş yoxdur ki, istək və bacarıq olandan sonra onun öhdəsindən gəlinməsin. Hər şeyin öhdəsindən gəlmək olar, amma burada sadəcə biraz düzgün müəyyənləşdirmək lazımdır. Nə zaman, hansı qüvvələrlə, nəyin üzərinə gedilməlidir, nə eləməliyik. Birinci başlamaq lazımdır ki, kölgə iqtisadiyyatının olan şeydir. Biz keçən il, yəni sentyabr ayında 2019-cu ilin ilk dəfə olaraq, dövlət orqanı olaraq məsuliyyəti üzərimizə götürdük və biz bir beynəlxalq konferans keçirdik Bakıda. Beynəlxalq konferans. Və bu beynəlxalq konferansda digər ölkələrin kölgə iqtisadiyyatı ilə məşğul olan tanınmış alimləri, mütəxəssisləri və s. iştirak edirdilər. Və bu konferansda biz həm Auditorlar Palatası, həm də Azərbaycan İqtisadçılar İttifaqı ilə birlikdə təşkil eləmişdik. Ciddi hazırlıq getmişdi. Yaxşı da bir konferans alındı. Və orada məsələlər müzakirə olundu ki, bu kölgə iqtisadiyyatı nə olan şeydir, bunu necə ölçürlər? Yəni, bu rəqəmlər bəzən doğrudan da cənab prezidentimizin dediyi kimdir, mənə bu məsələlər məruzə olunanda mən dəhşətə gəldim, deyir. Doğrudan da dəhşətə gətirir adamı. Çox böyük bir problemdir bütün dünya üçün. Bəzilər elə hesab edirlər ki, qərbdə bu yoxdur, elə şey yoxdur, elə deyil. Məsələn, dünyanın fövqəli dövləti Amerikada özlərinin rəsmi elan elədiyi, bəyan elədiyi rəqəmlərdir ki, onlarda kölgə iqtisadiyyatının həcmi 10%-dir. Amerika. Deməli, bütün hallarda var. Var, bütün hallarda. İsveçrə, məsələn, Avropada kiçik bir ölkədir, onun iqtisadiyyatının quruluşu elədir ki, orada nəsə kölgə iqtisadiyyatı az olmalıdır. Və dünyada ən az olanlardan biri də odur, 9%-dir. Şərqi Avropa ölkələri 23% göstərirlər. Var burada. MDB ölkələrində bu bir qədər çoxdur, 39 civarındadır. Amma bunu necə hesablayırlar? Necə bunu sayırlar. Bunun bir metodologiyası var. 2002-ci ildə iqtisadi OECD deyirlər, belə bir təşkilat var. O OECD-nin təlimatına əsasən qaydalar var. O qaydalara uyğun olaraq hesablanır bu. Amma hər bir alimin özünün də yanaşması var. Və bu yanaşmalar fərqli olduğuna görə bir çox hallarda həmin rəqəmlər mübahisədə olur. Həmin konferans ərəfəsində Avstriyalı bir professor gəlmişdi, Friedrich Schneider. Bu, dünyada kölgə iqtisadiyyatının ən yaxşı bilicilərindən biri sayılan bir alimdir və bizdən Vergilər Nazirliyinin rəhbərliyi ilə görüş istədi. Və biz burada, belə bu otaqda görüşdük ondan. Mikail müəllim, nazir müavinləri və bir qrup belə bizim əməkdaşımız. O, bilirdi hara gəlir, təbiidir və Azərbaycan üçün öz hesabatlarını aparmışdı və dedi ki, mən istəyirəm sizə təqdim edeyim ki, bu belədir. Və diqqətlə hamımız qulaq astıq ona. Axırda Mikail müəllim ona bir balaca sual verdi. Dedi, siz mənə zəhmət olmasa deyin, siz bu hesabatlarınızda neft amilini nəzərə almışsınız, yoxsa almamışsınız? Dedi, yox. O da cavabında belə bir sual təzədən verildi ki, əgər siz bunu nəzərə almamışsaq, o sizin rəqəmlərinizdə yanlışlıq ola bilər, bunu siz qəbul edirsiniz, yoxsa yox. Dedi, mənə izah eləyin, nə ilə bağlıdır. Və onda nazirimiz ona izah elədi ki, Azərbaycanda neft fondu var, dövlət neft fondu. Neftdən gələn bütün gəlirlər ora gedir. Orada şəffaflıq 99 yox, 100%-dir. Yəni, onu çıxmaq lazımdır oradan. Və ondan sonra hesabatlarınızı aparmalısınız ki, bu rəqəmlər hansı səviyyədə olmalıdır, necə olmalıdır. Və açığı həmin professor iki əlində qaldırdı, dedi, yox, mən görürəm ki, siz bu məsələlərə ciddi yanaşırsınız və biz bunları mütləq nəzərə almalıyıq. Digər bir tərəfdən, kölgə iqtisadiyyatı deyəndə bir çoxlarında yanlış fikir var.
Bəziləri, hətta tanınmış iqtisadçılar belə deyir ki, yox, bizdə kölgə iqtisadiyyatı yoxdur, ola da bilməz. Hətta o konferansda da səsləndi belə şeylər. Azərbaycanda kölgə iqtisadı yoxdur. İndi deyirlər. Amma bəziləri deyir ki, bu kölgə iqtisadiyyatı hamısı kriminalla bağlıdır. Cinayətkarlar orada işləyirlər, falan eləyirlər və bunların hamısı məhv olunmalıdır, sıfıra endirilməlidir. Bu da mümkün deyil. Bu da olmaz. Əslində nə baş verir orada? Əslində nə baş verir? Kölgə iqtisadiyyatı bir neçə hissədən ibarət. Kölgə, ona kölgə iqtisadiyyatı da deyirlər, gizli iqtisadiyyat da deyirlər, müşahidə olunmayan iqtisadiyyat da deyirlər. Məğzi bundan ibarətdir ki, bu iqtisadiyyatda istehsal olunan mal, məhsul, xidmətlər uçotdan kənardadır. Onlar izlənmir, onlar hesabatsız gedir və burada ayırmaq lazımdır. Məsələn, götürək kriminalla bağlı olan sahələri, narkotik vasitələrin qanunsuz dövriyyəsi, insan alveri, silah alveri və s. və ilaxır bu kimi şeylər. Bunlar qanunla qadağan olunmuş məsələlərdir, düzdürmü? Və bunlarla məşğul olurlar bir qayda olaraq bütün dünyada hüquq mühafizə orqanları, xüsusi xidmət orqanları və bunlar məhv olunmalıdır, bunların qabağı alınmalıdır. Amma biri də var sadəcə müşahidə olunmayan, orada qanunsuz deyil. Yəni, istehsal sahəsidir və ya xidmət sahəsidir nədirsə, qanunu fəaliyyət göstərir, qeydiyyata durub, hesabat verir, amma hesabatını düz vermir. O, bayaq biz şotdan danışdıq. Və yaxud da ki, kənd təsərrüfatını götürək. Məhsul istehsal edilir, pay torpağı var, 50 sod, nə bilim, çox da böyük deyil, 1 hektar və yaxud da ki, 30 sod, nəsə. Məhsulu özü istehlak eləyir, öz ailəsi. İndi ola bilər, biraz da artıq qalır, qonşuya filana satır. Bu, başqa bir məsələ. Onlar hesabat vermirlər. Bu da, yəni, kölgə iqtisadiyyatı, kölgədə qalır da, yəni, müşahidə olunmayan bir sahədir. Ona görə burada iki istiqamətli iş getməlidir. Kriminalla bağlı olanlarla mübarizə aparılır, aparılmalıdır və kökü kəsilməlidir ölkə başçısının tələb elədiyi kimi. O digər sahələrdə marifləndirmə, başa salma, izah eləmə, bu işləri biz görməliyik ki, onlar üçota dursunlar, hesabat versinlər, hansı bunu eləməyə borçludursa. Yəni, bax, bu məsələlər var və Azərbaycanda düşünürəm ki, bu məsələyə çox ciddi yanaşılması yaxın illər ərzində kölgə iqtisadiyyatının miqyasının minimuma endirilməsinə şərait yaradacaqdır. Çünki burada siyasi iradə də var, burada iş metodları da müəyyənləşib, hamı da bilir neyinə məşğul. Sayın müəllim, prezident sahibkarlarla bağlı ciddi tələblər ələ sürdü və eyni zamanda rüşvətxorluqla mübarizə aparılması məsələsini konkret olaraq məncə daha, hətta belə demək olar ki, çox radikal şəkildə qoydu bu dəfə. Vergi orqanları bu istiqamətdə işi necə quracaq? Sahibkarlığın inkişafı əlbəttə həmişə ön planda olan məsələlər olub və cənab prezident də dəfələrlə bunu vurğulayıb ki, Azərbaycan iqtisadiyyatının gələcəyi sahibkarlığın inkişafından asılıdır. Və Azərbaycanda sahibkarlığın inkişafı üçün o əlverişli biznes mühiti yaradılması istiqamətində çox işlər görülüb, çoxlu güzəşlər verilib və bundan sonra da bu davam eləyəcək təbiidir, olacaq. Amma prezidentimiz də xüsusi olaraq orada vurğuladı, o rüşvət məsələsinə gəldikdə bunun iki başı var. Biri rüşvəti verən də var, alan da var. Özü də təkcə bir tərəfin üstünə bunu yıxmaq olmaz. Bəzən ola bilər ki, bir tərəf o biri tərəfi buna yoldan çıxardır, gətirir. Bu sahibkar da gəlib, məmuru yoldan çıxarda bilər, məmur da şərt qoya bilər ki, bunu eləməsəm mən bunu imkan verməyəcəm və s. Bunların hər ikisi biabırçı faktlardır və bunun kökü kəsilməlidir. Və burada vergi orqanları təbiidir ki, öz metodlarının, üsullarından istifadə eləyərək mübarizə aparırlar. Bizdə xüsusi bir qurum var, vergi cinayətlərinin ibtidai araşdırılması baş idarəsi deyilir. O qurumda müstəntiqlər var, sahənin mütəxəssisləri var. Ondan sonra, ondan əlavə bizdə özümüzün daxili təhlükəsizlik orqanlarımız var, əgər bu rüşvətxorluq halları sistem daxilində baş verirsə, vergi orqanlarında baş verirsə, onlarla çox ciddi mübarizə aparılır və biz heç vaxt belə bir faktlar aşkar olunursa, onun örtbastır edilməsinə yol vermirik. Biz dərhal göndəririk korrupsiya idarəsinə, başprokurorluq yanında araşdırırlar. Bunun qarşısı alınır, alınmalıdır. Yoxlamalar aparılır. Yəni, riskli vergi ödəyicisi deyilən bir anlayış var. Bu, əvvəl ümumi işlədilirdi. Amma bu ildən bu artıq vergi qanunvericiliyinə də gətirilibdir.
Yəni burada nədən gedir söhbət? Biz sahibkarlara kömək eləmək istəyirik ki, sən o qeyri-normal münasibətlərə getmə. Bizdə bilirsiniz, vergi sistemində 2006-cı ildən etibarən avtomatik vergi informasiya sistemi deyilən bir sistem işləyir və bizdə kağız daşıyıcısında sənədlər göndərilmir, alınmır vergi sistemi daxilində. Orada belədir, əməliyyatı aparanda sahibkar, yəni onun mühasibi, yəni kimdirsə, bir pul köçürmə əməliyyatı eləməsi, bir əqd bağlamaq istəyir, müqavilə bağlamaq istəyir kimlənsə. Əgər onun əks tərəf müqabili problemli bir vergi ödəyicisi də, dərhal onda ekranında belə bir yazı çıxır ki, sizin bu əməliyyatı aparmaq istədiyiniz vergi ödəyicisi riskli vergi ödəyicisidir. Siz təkid edirsinizmi ki, onunla bu işi davam eləyəsiniz? Bəlkə biz qadağan eləyə bilmərik, qanun buna yol vermir. O vergi ödəyicisinin özünün insafına qalıbdır. O ya xəbərdarlığı çıxardır oradan və işini davam eləyir, ya da fikirləşir, mən bunu eləyim, yoxsa eləməyim, bunun gələcəyi nə ola bilər? Əgər eləmirsə, o özünü də xilas eləyir, başqa problemlər də əlavə yaranmır. Yox, əgər əməliyyatı başa çatdırırsa, pulu köçürürsə və s. onun özü dərhal düşür riskli vergi ödəyicilərinin siyasına. Və orada təbiidir yoxlamalar aparılır, nəzarət tədbirləri keçirilir və sonradan ortaya bir faktlar çıxanda bu məsələlər çox ciddi. Bilirsiniz, 20 min manatdan çox olarsa bu məbləğlər, dövlət büdcəsindən yayınmalar və s. o artıq birbaşa cinayət xarakteri daşıyır və onların barəsində cinayət işi açılır. Ümumiyyətlə, neynəmək lazımdır ki, biz azərbaycanlılar rüşvət verməyək, istəməyək bunun üçün. Və bu sırf fəlsəfə bir sualdır. Bu nə vergilərə aiddir, nə iqtisadiyyata aiddir? Psixoloji faktor olaraq. Biz indi ikimiz də Azərbaycanın belə deyək də, bugünkü mühitini də çox gözəl tanıyırıq. Dövlətimizin tələbləri də belə deyək. Davos forumu, 4-cü sənaye transformasiyası. Nə baş verməlidir ki, vətəndaş rüşvət vermək istəməz? Biraz ritorik sualdır, amma burada doğrudan da çox ciddi bir sualdır. Mənə belə gəlir ki, bu rüşvətin doğrudan da cəmiyyətdə aradan tamamilə qaldırılması üçün o mühit dəyişməlidir, o mühiti biz dəyişməliyik. Yəni, əvvəla bu ictimai qınaq deyilən bir şey var. Yəni, bunu da biz nəzərə almalıyıq, burada jurnalistlərin də rolu böyükdür və s. Amma indi gəlin belə götürək də, Azərbaycanda bugün vergi ödəyicilərinin sayı 1 milyon 56 mindən çoxdur. Çox böyük bir, çox böyük bir rəqəmdir. Onun cəmisi 43 mindən biraz artığı əlavə dəyər vergisi ödəyicilərdir, yəni bunlar iri ödəyicilərdir. Qalanları kiçik ödəyicilərdir. Onların böyük əksəriyyəti sadələşmiş verginin ödəyiciləridir, yəni milyona yaxını. Və bu sadələşmiş vergi ödəyicilərinin dövlət büdcəsinə ödədikləri verginin məbləği dövriyyədən 2%-dir cəmsi. Yəni, bunun dövriyyəsi 100 manatdırsa, bu 2 manat vergi ödəməlidir. İndi, mən bilmirəm, belə bir adam tapılıb deyərmi ki, bu ağır bir vergi yükülür kiçik sahibkara? Məncə, yox. Bunu başa salmalıyıq biz. İzah eləməliyik ki, ay qardaş, və prezident də artıq birinci dəfə deyil, bu konferansda da dedi, dönə-dönə deyir ki, ancaq vergilərinizi ödüyün və vergidən başqa heç kimə bir qəpik pul verməyin. Versə, sizdən istəsələr də mənə deyin. Dövlət orqanlarına məlumat verin, eləyin. Amma insanlar var ki, bunu elə bil anlamırlar, başa düşmürlər. Yəni, düz işləməyə sövq eləməliyik biz bunların hamısını. Əlbəttə, bu marifləndirmə tədbirləri, izah eləmə bu bir tərəfdən olmalıdır, ikinci tərəfdən mübarizə tədbirləri çox sərtləşməlidir. Konfransda bir fikir də səsləndi, mən bunu istəyirəm sizlə dəqiqləşdirək. Bəzi şəhər və rayonlar vergiləri daha çox topladığına görə onun bir hissəsini geri alırlar. Bir növ regionlar üçün yeni maliyyə mənbələri açılıb. Bu, yerli icra orqanlarının sahibkarlığın inkişaf etdirilməsinə və beləliklə daha çox gəlir əldə etməyə cəlb edilməsinə kömək eləyir. Biz buna böyük ümid eləyirik, amma bu yeni bir şeydir. 2019-cu ildə cənab prezidentin fərmanı oldu və çox motivasiya yaradan, stimullaşdırıcı bir fərmandır bu. Söhbət nədən gedir burada? İzah eləyim onu mən. Əgər proqnozdan əlavə 100 manat vergi daxil olması olubsa, onun 50 manatı verilir həmin rayonun icra hakimiyyətinə. Düzdür, orada əgər məbləğ çox böyük olarsa, ümumi proqnozun 10%-i qədər limit qoyulub və s. Amma o da necə xərclənir? Onun da xərclənmə istiqamətləri də dəqiq göstərilib. 50% sərf olunmalıdır mütləq qaydada, bu qanunun tələbidir. İdman,
mədəniyyət və abadlıq işlərinə. Digər 50%-in 25%-i yarısı əlil, şəhid ailələrinə və s. sosial təbəqədən olan insanlara yardıma sərf olunmalıdır. Və 25%-ə qədərini də həmin qurumda, yəni yerli icra hakimiyyətində işləyənlərin əmək haqqına əlavələr kimi vermək nəzərdə tutulur. Bu birinci dəfədir, ona görə hələ bunun nəticələrindən danışmaq tezdir. Amma biz buna çox böyük ümid edirik və yerli icra hakimiyyətləri ilə də bu istiqamətdə danışırıq, söhbətlər aparırıq ki, onlar maraqlı olsunlar. Onların bizə köməyi nədə olacaqdır? Məsələn, keçən il bizə sağ olsunlar, əksəriyyəti böyük köməkli elədilər o uçot məsələlərində. Yəni, yerli icra nümayəndələri vergi işçilərlə birlikdə gəzirdilər qapı-qapı uçota alınma və s. adamların toplanılması, danışılması. Məsələn, hələlik bu işi biz görmüşük. Amma bu dəfə bunlar konkret o vəsaiti alandan sonra, özdə məbləğləri də orada Mikail müəllim səsləndirdi, yəqin bilirsiniz, Sumqayıt ən böyük məbləğdə alırdı. Məsələn, mən bilən 5,4 milyon, az pul deyil abad bu iş üçün. Sonra Gəncə gəlirdi, 4,7, 6-7 rayon 1 milyondan çox, qalanları 800 min, 900 min, kifayət qədər böyük məbləğdir. Mən vaxt var idi, icra hakimiyyətinin başçısı işləyəndə Səbail rayonunda biz axtarırdıq, xahiş edirdik ki, bizə bir 100 min heç olmasa vəsait ayrılsın dövlət tərəfindən ki, o təmizlik işlərinə filana. Adı da belə idi, daxili imkanlar hesabına. Yox, yox, daxili imkanlar, gedik onu eləyin, o ayrı söhbətdir. Amma deyirdi, yaxşı, biz süpürgə almalıyıq da bu kisənin süpürmək üçün. Bizə biraz kömək eləyin. Yox idi o vaxtı imkan. İmkan yox. Amma bugün baxın, dövlət tərəfindən büdcədən ayırmalar var. Cənab prezidentin ehtiyac fondundan ayrılırlar və indi bir də deyirlər ki, büdcəyə vəsaitin cəlb olunmasına, o vergilərin daxil olunmasına yerli icra qurumları kömək eləsinlər burdan da. 5 milyondan çox vəsait daxil olur bir icra hakimiyyətinə. Bu nə demək? Çox böyük bir rəqəmdir. Çox yaxşı bir rəqəmdir. Və mən ümid edirəm ki, gələcəkdə bu çox bizim ümumi işimizə kömək eləyəcək və o vergi potensialının artırılmasına, yəni üzə çıxarılmasına kömək eləyici bir amildir bu. Samir, biz sizi ilə eyni zamanda sizin peşə bayramınız ərəfəsində görüşürük. Mən sizi təbrik edirəm. Və çox sevinirəm ki, bir vaxtlar bizdə o vergi müfəttişliyindən qorxmaq bir xüsusiyyəti var idi. İnsanlar vergi müfəttişlərindən qorxurdular, vergi əməkdaşlarına, hətta bir prokurorluq əməkdaşlarına baxırdılar. Sahibkarlar vergi əməkdaşlarına artıq elə yanaşmırlar. Bu çox ciddi uğurdur. Mən sizi bu münasibətlə təbrik edirəm. Təşəkkür edirəm, çox sağ olun təbriklərinizə görə. Və mən də hesab edirəm ki, son 2 ilin ən böyük nəticələrindən biri, müsbət nəticələrindən biri o siz deyən məsələdir. Yəni, yoxlamalar azaldılıb, minimuma endirilibdir. Nəzarət tədbirlərinin sayı da o cümlədən. Əsasən yoxlamalar distant qaydada aparılır, kameral vergi yoxlamaları deyirlər ona. Amma sahibkarlarla vergi müfəttişlərinin arasında anlaşma yaranıbdır. Formal olaraq bu əvvəllər də var idi. Hətta onun çox təmtaraqlı bir adı da var idi. Partnyorluq sazişləri imzalanırdı, rəsmi sənədlər qoyulurdu ortaya falan. Amma yenə o qorxu, yenə o təhdid və yaxud da ki, hər vasitə ilə yayınmaq, qaçmaq. Amma görün, yoxlamaların sayı azalıb, amma daxil olmalar artıb. Bu bizim son 2 ildə ən böyük nailiyyətimiz hesab oluna bilər. Çox sağ olun təbriklərinizə görə. Düşünürəm ki, vergi orqanları öz məsuliyyətlərini çox yaxşı başa düşürlər, dərk edirlər və gələcəkdə biz çalışacağıq ki, qarşımızda duran vəzifələrin yerinə yetirilməsi üçün bütün imkanları səfərbər edək. Minnətdaram sizə, çox sağ olun. Sağ olun.